İnsan sosial varlıqdır. Sosiallaşma fərdin mədəniyyətə, tədris və tərbiyəyə qoşulmasının bütün formalarını əhatə edir. Sosiallaşma erkən uşaqlıq dövründən başlanır. Uşaqların cəmiyyətə uyğunlaşmasında, dünya görüşünün formalaşmasında, məktəbə qədər təhsil müəssisələrinin böyük rolu var. Məktəbə qədər təhsil vasitəsilə uşaqların erkən yaş dövründə əqli, fiziki, yaradıcı potensialının və mədəni səviyyəsinin inkişafının, psixoloji dayanıqlarının, estetik tərbiyəsinin əsası qoyulur. Uşaq sağlam cəmiyyətdə faydalı vətəndaş kimi böyüyərsə, ölkənin parlaq gələcəyi bir o qədər də inkişaf edər. Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində olan Novxanı kənd 28 nömrəli körpələr evi uşaq bağçasında da uşaqlara göstərilən diqqət və qayğının bariz nümunəsidir. Uşaqların təlim tərbiyəsi ilk növbədə ailədən başlayır, daha sonra bu işi bağçalar yerinə yetirir. Bağçalar da öz növbəsində uşaqların ətraf mühitlə qarşılıqlı əlaqəsini təmin etməyə qadir olan məktəbə qədər təhsil müəssisəsidir. Buna görə də tam əminliklə deyə bilərik ki, uşaqların düzgün və hər tərəfli inkişafında, gündəlik rejiminin formalaşmasında, ictimai mühitə uyğunlaşmasında, sərbəstliyə alışmasında və ən nəhayət məktəbə hazırlığında bağçaların rolu əvəzsizdir. Bağçaya gedən uşaq həm dünya görüşünə, həm fəallığına görə getməyənlərdən çox fərqlənir. Əgər valideyn evdə uşaqla bir tərəfli şəkildə məşğul olursa, bağçada vəziyyət tamamilə fərqlidir. Evdə uşağa nə qədər yaxşı baxılsa da, bağçada təlim-tərbiyə işi metodik baxımdan daha savadlı şəkildə həyata keçirilir. Uşaqlar dinləmə qabiliyyətini, fikrini ifadə etməyi, dostları, yoldaşları ilə fikrini paylaşmaq kimi vacib məqamları məhz bağçada öyrənirlər. Bir vacib məqamı da qeyd eləmək istərdim ki, bağçada təlim tərbiyə alan uşaq ilk növbədə vətənpərvər ruhda böyüyür. Vətənə sevgi hissini, torpağa bağlılıq hissini elə məhz kiçik yaşlarından dərk edir. Təlim tərbiyə işini əsasən 4 inkişaf sahəsi üzrə aparırıq. Bunlar uşaqların fiziki inkişaf və sağlamlığının qorunması, estetik zövqünün formalaşması, idraçın inkişaf eləməsi və sosial-emosional inkişafdır. Bağçada uşaqlarla müxtəlif oyun və məşğələlər keçirilir. Təşkil olunan bayram tədbiri uşaqların inkişafının üzə çıxmasında böyük rol oynayır. Bağçada təşkil olunan payız bayramı da öz rəngarəngliyi və möhtəşəmliyi ilə seçilir. Payızın öz rəngləri var, öz ab-havası var, bütün rəngləri özündə cəm eləyir və biz də yaratdığımız cuşələrlə, meyvələrlə uşaqlara bunu əyani şəkildə göstərməklə onların yaddaşında iz qoymağını istəyirik və bu xüsusilə onların təfəkkürünün formalaşmasında mühüm rol oynayır. Bununla bərabər bağçamızda yəni müxtəlif tədbirlər keçirilir. Təkcə payız bayramı fəsillərə uyğun deyil. Məsələn, ümummilli liderimizin anım günü olsun, Azərbaycanlıların həmrəyliyi günü olsun, Novruz bayramı, bu kimi bayramlar da qeyd olunur. 8 noyabr qarşıdan gələn Zəfər bayramımız, 9 noyabr bayraq günü. Bunların hamısında biz çalışırıq ki, uşaqlara həm milli vətənpərvərlik motivləri əsasında inkişaf etdirək, həm də onların təfəkküründə yer salsın. Bağçamız 2016-cı ildən fəaliyyət göstərir. Bir körpələr qrupumuz var, 6 bağça qrupumuz var. Uşaqlarımız bütün uşaqlar kimi hamısı şəndir, gözəldir və bir dənə məqsədimiz var ki, onların həmişə üzü gülsün, təravətdə olsunlar, xoşbəxt görünsünlər. Biz onlara xidmət eləməkdən zövq alırıq. Bolluq və bərəkət fəsli olan payızın balaca fidanların çıxışında özünə məxsus tərzdə əks olunması bənzərsiz və yadda qalan oldu. Cəmilə Nəsirqızı, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.